Salam əziz həmkarlarım. Mən Yuxarı Çinli 40 Saylı Filial Kitabxanasının müdiri Əliyeva İlhamə. Bugün sizlər için 26 iyun Narkomaniya ve Narko Biznesi Qarşı Beynəlxalq Mübarizə Günü haqqında məlumat vermək istəyirəm. Bəşəriyyətin ən ağırlı problemlərindən olan cəmiyyətin ciddi bəlasına xalqın, millətin təhlükə mənbəyinə çevrilən narkomaniya dinindən, dilindən, irqindən, sosial vəziyyətindən asılı olmayaraq hamı üçün eyni dərəcədə təhlükəlidir. O, cinayətkarlığı, zorakılığı və korrupsiyanı yaradır. Gitsin sürətlə artmasına təkan verir. Sosial-iqtisadi inkişafı sənginidir, ailə və icmaları dağıdır. İctimaiyyətin diqqətini daim narkomaniya ilə bağlı problemlərə yönətmək məqsədi ilə BMT tərəfindən 26 iyun Narkomaniya və Narkobiznesə qarşı Beynəlxalq Mübarizə Günü elan olunub. Azərbaycanda narkomaniya ilə mübarizə məqsədi ilə narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə dövlət komissiyası yaradılıb. Bu mübarizə ümumdövlət vəzifəsi kimi müəyyən edilib. Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzi narkotik vasitələrin, psixotropik maddələrin və onların qanunsuz dövriyyəsinə və narkomanlığına qarşı mübarizəyə dair dövlət proqramının həyata keçirilməsi üzrə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin tədbirlər planına uyğun olaraq geniş miqyaslı maarifləndirmə tədbirləri həyata keçirilir. Narkomaniya ilə bağlı problemləri daim ictimaiyyətin nəzəriyyəti altında saxlamaq məqsədi ilə BMT-nin iyun ayının 26-sı Narkomaniya və Narkobiznesə qarşı Beynəlxalq Mübarizə Günü elan etmişdir.